Sabunçu rayonun Maştağa qəsəbəsində marketlərdən birindən uğurluğa cəhd olub. Sabunçu Mühafizə İdarəsinin əməkdaşları dərhal uğurluğa cəhdin qarşısını alıblar. Dərhal hadisə yerinə yollanan Sabunçu Mühafizə İdarəsinin əməkdaşları obyektin qapısının sındırıldığını görüblər. Bu zaman həmin ərazidən minik maşınının uzaqlaşması polislərdə şübhə yaratdığından həmin nəqliyyat vasitəsi təqib edilərək saxlanılıb. Avtomobilin sürücüsü və maşında olan 4 nəfər marketə uğurluq məqsədi ilə daxil olduqlarını etiraf ediblər. Götürülmüş video görüntüləri gördükdən sonra həmin şəxslər etdikləri əməli etiraf etməyə məcbur olmuşlar. Həmin şəxslər əməkdaşlarımız tərəfindən Sabunçu rayon 14-cü polis bölməsinə gətirilmiş. Onların üzərinə və maşına baxış keçirən zaman maddi sübut kimi mağazadan oğurlanmış əşyalar götürülmüşdür. Həmçinin dəstə üzvlərindən saxta üsulla hazırlanan üzərində polisə dəstək yazılan vəsiqələr müxtəlif şəxslərə aid şəxsiyyət vəsiqələri aşkar edilərək götürülüb. Araşdırma zamanı saxlanılan şəxslərin əvvəllər məhkum olunmuş Cəlilabad rayon sakinləri Sakit Əkbərov, Əfqan Abiyev, Xızır rayon sakini Fərid Əhmədzadə və yetkinlik yaşına çatmayan daha bir nəfər olduğu müəyyən edilib. Həmçinin dəstə üzvlərinin oğurluğa gedən zaman istifadə etdikləri avtomobilin sürücüsü paytaxt sakini Əli Əşrəf Fəttahov da məsuliyyətə cəlb edilib. Bunun gəldiyi orda da dedilər ki, davayıb gəldi. Turbun mən onu deyir ki, gir içəri. Sən girdin içəri? Yox, olur. Saxlanılan şəxslər ifadələrində Instagram sosial şəbəkəsində yaradılan müxtəlif qruplarda tanış olduqlarını və əvvəlcədən razılaşaraq paytaxt ərazisində uğurluqlar etdiklərini bildiriblər. Faktla bağlı əməliyyat axtarış tədbirləri, həmçinin dəstə üzvlərinin digər əlaqələrinin müəyyən edilməsi istiqamətində araşdırmalar davam etdirilir.